Selam arkadaşlar, selam. Salam ya, salam. Salam şalar, salam. Selam Ayşe. Güldeste. Salam Elada. Akşamınız hayır. Diğer yoldaşlar da gelsin yoldaşlar. Öyle başlayalım. Selam Turgut, selam akşam hayır. Acun.
Salam Teoman. Salam Sabine. Diğerler gelmemiş istemirdim ki başlayalım arkadaşlar. Artık başlayalım. Siz gördüğünüz gibi Cumhuriyet'le bağlı ben size artık ekranda paylaşım edeyim. Bildiğiniz gibi Azerbaycan tarihinde 3 respublika dövrü var. Bu respublika dövrlerinin başlangıcı Azerbaycan Halk Cumhuriyeti ilə başlayır. Azərbaycan Xalq Cumhuriyeti ilə başlayır. Azərbaycan Xalq Cumhuriyeti anlayışını az çox bilir ki 1918-ci may ayının 28-də yaranmışdı və 1920-ci ilin aprel ayının kimi davam etmişdi. Bir də xatırladıram, Azərbaycan tarixində 3 cumhuriyet dövrü var. Bunu Xalq Cumhuriyeti ilə başladırıq. Sonra Azərbaycan SSR-i var, bir də Azərbaycan Respublikası var. Mən burada sizin üçün müəyyən bir PDF və Word-də Xalq Cumhuriyyətindən bağlı ümumi məlumatları hazırlamışam. Onu bizim canlı yayından sonra şərh hissəsinə yerləşdirəcəm. Oradan götürüb özünüz üçün endirib baxa da bilərsiniz. Bundan da başqa mən burada siz Cumhuriyyəti necə qısa və konkret öyrənə bilərsiniz və yaxud əsas düsturlar nədir? Cumhuriyyətindən bağlı əsas suallar hansı şəkildə düşə bilər? Onun üstündə çalışacağıq. Birinci cümhuriyyətə kimi olan bəzi qaydaların üstündən sizinlə danışacağım. Birinci cümhuriyyətə kimi olan qaydalar nədir? Birinci cümhuriyyətə kimi olan Azərbaycanda olan bütün dövlətlər yadınızda qalsın monarxiyadır və özünə mütləq monarxiyadır. Əgər cümhuriyyətə kimi olan bütün dövlətlərdə sizə hansısa bir sual düşsə ki, burada hakimiyyət bölgüsü var, qanunverici qurum var, deyəsiniz yox. Yəni, qısası, Xalq Cumhuriyyətinə kimi bizdəki bütün dövlətlər bir deyirəm monarxiyadır. Orada hakimiyyət bölgüsü yoxdur və qanunverici qurum yoxdur. Yəni, bu bir basit qaydadır. Yəni, sabah Səfəvilərdə düşsə ki, Ağsaqqallar Şurası var, məsəl üçün deyirəm, Ağsaqqallar Şurası var. Ya da qoyunda divan var ki, bu qanunverici qurumdur. Deyəsiniz, xeyr, bunlar nədir? Məsləhət edici qurumdur. Gəlsək Xalq Cumhuriyyətinin özünə. Xalq Cumhuriyyəti bizdə birinci respublika dövrü olmaqla bərabər Azərbaycan tarixində ilk dəfə hakimiyyət bölgüsünün tətbiq olunduğu bir sistemdir. Hakimiyyət bölgüsünün tətbiq edildiği sistemdir. Yəni, nə mənada? Ümumiyyətlə, respublikalardan danışsaq, respublikalar quruluşsa bir prezident respublikaları olur, bir də yoldaşlar parlamentli respublikalar olur. Bizim Xalq Cumhuriyyətimiz, yəni AXC qısaca, parlamentli respublikadır. İkinci respublika barədə biz bunu parlamentli və yaxud prezidentli olmasını danışa bilmərik, amma üçüncü respublika dönəmimiz artıq olub nə? Yoldaşlar, prezidentli respublika. Aşağıda burada fikir versəniz, mən o respublika dönəmlərini sizə yazmışam. Xalq Cumhuriyyəti 1918-dən 20-yə kimi, Azərbaycan Respublikası 1920-dən, Azərbaycan SSR-i 1920-dən 91-ə kimi, Azərbaycan Respublikası isə 1991-dən inşallah ki, davamlı olaraq davam edib gedər. Xalq Cumhuriyyətindən suallar birinci qaydada necə düşür? Xalq Cumhuriyyətin 3 şəhər dönəmi vardır. Bu 3 şəhər dönəminin üzərindən sual düşə bilər. Nə mənada? Xalq Cumhuriyyəti yarananda Tiflis şəhərində yaranıb. 1918-ci may ayından 1918-ci iyun ayının 16-sına kimi davam edir. Sonra onun ikinci şəhər dönəmi Gəncə başlayıb ki, o 1918-ci 16 iyundan 1918-ci sentyabrına kimi davam edib. Sonra son şəhər dönəmi Bakıdır ki, 1918-ci sentyabr ayının 17-sindən başlayıb 1920-nin aprel ayının 27-sinə kimi davam eləmiş bir dövrüdür. Sonra yoldaşlar, bir qədər də yaxınlaşdırıram ki, net görünsün. Ümid edirəm ki, bu dəfə netdir görüntü. Onu kaliteni artırarım. Tamam, kaliteni artırarım. Bu
hisseden bir CDG user isteyelim. Bunu stop sharing'e 1 dg. Bunu biz buradan kalitesini artırak. Buradan biz bunun kalitesini artırabiliriz mi? Bu hisseden bunun kalitesini artırmaya çalışaq. Yoldaşlar, təəssüf ki, bu hissədən bizə bunu o qədər də imkan vermir kaliteni artırmağa, amma yenə də çalışacağım ki, sizə daha yaxşı olsun. Bu dəqiqə əlimdən gələn eləməyə çalışacağım. Bu dəqiqə, bu əla. Bunu bu şəkildə elədik. Bir dəqiqə sizə yenidən paylaşıram ekranı. Baxın, görün, bu dəfə siz istəyən kimidir. Bu dəfə netliyə baxın, görün. Görün, bu dəfə netlik tamdır, yoxsa yox, yoldaşlar. Siz deyin, mən onu lazımdırsa daha da netliyini artıra bilərəm. Əla. Davam edək, yoldaşlar. Xalq Cumhuriyyətinin 3 şəhər dövründən danışdıq. Tiflis, Gəncə və Bakı. Bunların 3 şəhər dönəmindən fikir versəz, mən birinci Tiflisi qırmızılamışam. Burada Tiflisi qırmızılamaq məsələsi nədir? Sabah sizə sual düşə bilər ki, Tiflis dövrünə aiddir, bu tarixləri qeyd edəyəsiniz. Gəncə dövrünə aiddir, bu tarixləri qeyd edəyəsiniz. Bakı dövrünə aiddir, bu tarixləri qeyd edəyəsiniz. Yəni, nə hardan hara nədir? Yəni, sual tiplərinin deyimdə ən çox istifadə etdiyi, necə deyim, tiplərdən biridir. Yəni Cumhuriyyətin Tiflis dövrünə aiddimi, Gəncə dövrünə aiddimi, Bakı dövrünə aiddimi. Yəni bunu istifadə edə bilərlər, bu cür də düşür suallardan biri. Amma burada bir dənə məsələyə diqqətli olun ki, Tiflis Xalq Cumhuriyyətinin paytaxtı deyil. Bəzən sual gəlir ki, Xalq Cumhuriyyətinin birinci paytaxt şəhərini göstərin. Bəzi yoldaşlar gedib bunu Tiflis kimi qeyd edir. Tiflis paytaxt şəhəri deyil. Tiflis sadəcə Cumhuriyyətin elan olunduğu və fəaliyyət göstərdiyi şəhərlərdən biridir. Xalq Cumhuriyyətinin paytaxt deyəndə ağlınıza gələcək nə? Gəncə dövrü. Və yaxud nə? Bakı dövrü. Yəni ilk paytaxtında Gəncə hesablayasınız. Sonra yoldaşlar, Xalq Cumhuriyyəti bir respublika olduğuna görə, onda qanunverici və icraedici hakimiyyət formalaşır. Baxın, bütün respublikalarda hakimiyyət bölgə sistemi var. Bütün respublikalarda hakimiyyətin bölgə sistemi var. Hakimiyyətin bölgə sistemi nədir? Yəni gücün bölünməsidir. Məsəl üçün, siz Səfəvilərdə şahın vəzri, vəkili, əmrəlün mərası, sədrəzəmi varsa bu hakimiyyətin bölünməsi demək deyil. Bu sadəcə şaha xidmət edən məmurların olmasıdır. Amma respublikalarda bu əksinədir. Respublikalarda mütləq dövləti idarə edən şəxslər seçilir və bir şəxsin idarə etməsinə burada icazə vermirlər. Bu ölkədə qanunu başqa qurum verir. İcra ediciliyi başqa bir qurum eləyir. Məhkəmə sistemi isə başqa bir qurum eləyir. Örnək olaraq Romanı göstərə bilərsiniz. Məsəl üçün, Romada qanunlar xalq yığıncağında qəbul olunurdu. Qanunları hazırlayan senatdır, onları icra edən, məsəl üçün, konsuluyu. Yəni, hakimiyyət bir nəfərin, bir şəxsin və bir ailənin əlində deyil. Cumhuriyyətdə respublika olduğuna görə qanunlar və yaxud güc bir qurumun əlində deyildir. Ona görə də burada hakimiyyət bölünmüşdür. Bir qrup qanunverici idi, bir qrup da nə idi? İcra edici idi. Burada qanunverici hakimiyyət Xalq Cumhuriyyətində əvvəlcə olub Milli Şura, icra edici hakimiyyət isə axıra kim olub hökumətlər. Qısası, Xalq Cumhuriyyətində 5 dənə icra edici hökumət kabineti formalaşıb. Bunların birinci, ikinci, üçüncü hökumət kabinetlərinin başında Fətəli Xan Xoyski durub. Dördüncü, beşincisində Nəsib bəy və Yusuf bəy qudurub. Birinci hökumət kabinetinin dövründə Milli Şura qanunverici qurumdur. İkinci hökumət kabinetinin dövründə isə qanunverici qurum yoxdur. Üç, dörd, beşdə isə parlament. Xalq Cumhuriyyətinin hökumətləri ilə bağlı olan hissələri sizə bu şəkildə mən indi PDF formasına formalaşdırmışam. Həmin hökumətlər nə vaxtdan nə vaxta mövcud olub. Orada qanunverici qurum nədir? Qanunverici qurum nədir? Və plus orada ordu qucu sahəsində nə iş görülüb?
mədəni sahədə nə iş görülüb, xarici siyasətdə nə iş görülüb, onlar bir-birisi bura qeyd eləmiş. Bunlar burada var. Bir də bizə Xalq Cümhuriyyətini yazanda xırdalıqlar var ki, detallar, onlara bir-bir diqqətli elm almalımız lazım. Bunlar nədir? Məsəl üçün, Xalq Cümhuriyyətindən sizdən bağlı sual düşsə ki, konstitusiyası var, deyəsiz ki, Xalq Cümhuriyyətinin konstitusiyası yoxdur. Məsəl üçün, sual düşsə ki, birinci respublika, yəni Xalq Cümhuriyyətinin ikinci və üçüncü respublikadan fərqi, onun konstitusiyası yoxdur. Konstitusiya deməyə də bilər, deyər ali hüquqi sənədi də yoxdur. Ya da Azərbaycan SSR-nin ikinci respublikanın Xalq Cümhuriyyətindən fərqi nədir, deyəsiz onun konstitusiyası nədir, var. Sonra yoldaşlar, Xalq Cümhuriyyətinin milliləşdirdiyi, yəni özəl sahədən alıb birbəşə dövlət himayəsinə keçirdiyi yeganə sahə var. O da nədir? Təhsil. Yəni, sabah Xalq Cümhuriyyətdə hansısa bir sual düşsə ki, qayda kimi Xalq Cümhuriyyəti neft sahəsini milliləşdirib, bankı milliləşdirib, deyəsiz ki, nə? Xeyr. Xalq Cümhuriyyətinin milliləşdirdiyi yeganə sahə nədir? Təhsildir. Bir qayda kimi. Demin toplusunda belə bunu işləyəndə fikir versəz, bu sadəcə milliləşdirdiyi sahə təhsildir deyə hərəkət edə bilərsiniz. Sonra yoldaşlar, Xalq Cümhuriyyətinin 3 tədbiri yarımçıq qalıb. Bunlar aqrar sahədə islahatdır. Əlifbə sahəsində islahatdır, məhsullər məclisindən bağlı tədbirlər yarımçıq qalıb. Yəni, sabah deyə bilməzlər ki, hansısa bir testdə bu qaydaya fikir verin. Xalq Cümhuriyyəti aqrar islahatı axıra kim həyata keçirib, əlifbə islahatını axıra kim keçirib, məhsullər məclisini keçirib. Xeyr, yəni sizi aldatmasın ki, aqrar islahat üçün komissiya yaradıb, əlifbə üçün komissiya yaradıb, məhsullər məclisinin haqqında qərar verilib ilkin, amma bunu həyata keçirə nədir bilməyib. Bunu eləməyib, bax, bunu mütləq xatırlayın. Xalq Cümhuriyyəti aqrar, Əlifba və Məhsullər Məclisi məsələsini yarımçıq qoyub. Sonra yoldaşlar, başqa bir qayda. Yadınızda qalsın ki, Xalq Cümhuriyyətinin 3 dənə hərbi naziri var. Birinci hökumətdə Xosrov Paşa bəy Sultanovdur, 18-in mayındadır. İkinci hökumətdə Fətəli xan Xoyskidir, 1918-in noyabrındadır. Üçüncü hökumətdə Səməd bəy Mehmandarovdur, 1918-in dekabrındadır. Bəzi yoldaşlar yenə sual düşəndə ki, Xalq Cümhuriyyətdə hərbi nazirlik yarandı ya da ilk hərbi naziri kimdir, gedib Fətəli xan Xoyskini götürür. Fətəli xan Xoyski Xalq Cümhuriyyətinin ilk hərbi naziri deyil, sadəcə 1918-in noyabrında yaranan hərbi nazirliyin başındadır. Sonra yoldaşlar, Cümhuriyyətdə 2 dəfə hərbi vəziyyət elan olunub, yadınızda qalsın hərbi vəziyyətlə bağlı sual düşdə. 1918-in iyunu, bir də 1919-un iyunu. 1918-in iyununda Bakı Xalq Komissarlara qarşı hərbi vəziyyət elan edib. 1919-un iyununda isə bu hərbi vəziyyət elan olunması aiddir. Kimə qarşı yoldaşlar? Denikinə, Ağ Qvardiyasılara qarşı. Xalq Cümhuriyyətinin dövlət rəmzlərindən, bayraqla bağlı iki qərarı var. Bir, 1918-in iyununda qırmızı rəngli bayraq, digəri 1918-in noyabrında üç rəngli bayraq. Üç rəngli bayraq. Baxın, məsəl üçün, qırmızıdır, yaydır, günəş qızmardır, ona görə 18-in yaydır. Noyabr payızdır, rəngarəngdir, üç rəngli bayraq 18-in noyabrdır. Xalq Cümhuriyyətin pulla bağlı məsələlərində. Cümhuriyyət 1918-in sentyabrında Bakı bonlu tədavülə buraxıb. Bir il sonra isə 19-un sonunda bank açıb. Məsəl üçün, Cümhuriyyət birinci və yaxud siz birinci pulunuz olmalıdır. Sonra onu qoymaq üçün kaşloka ehtiyacınız var, pul kisəsinə. Ona görə 18-in sentyabrında pul varsa, 19-un sentyabrında onu saxlamaq üçün bank var. Xalq Cümhuriyyətinin tanınması, yoldaşlar, iki cəfə olub. Bir, 1920-nin yanvarında de facto Antanta tərəfindən, bir, 1920-nin martında de jure qacarlar tərəfindən. Ümumiyyətlə, beynəlxalq sistemdə bir dövlətin başqa bir dövlət tərəfindən tanınması iki şəkildə olur. Ya de facto, de jure. Bizi de facto tanınmaq, yenə deyirəm, Antantan tərəfindən 20-nin yanvarıdır. De jure tanınmaq qacarlar tərəfindən 20 martıdır. Birdən sual düşsə ki, bəs bunun hansı yuxarı səviyyədə tanınmadı? Əlbəttə ki, de jure hüquqi cəhətdən tanınmaq. Sonra yoldaşlar, Xalq Cümhuriyyəti aqrar məsələləri həll etmək üçün 19-un fevralında komissiya yaradıb. Onu müzakirə etmək üçün 20-nin martında müzakirəyə çıxardıb. Yəni, burada bir il, bir ay fərqi görürsünüz. Baxın, komissiya 19-un fevralıdır, müzakirə 20-nin martıdır. Yəni, bir il, bir ay sonra müzakirəyə çıxardılıb. Amma yenə də deyirəm, Cümhuriyyət aqrar, əlifba və məhsullər məclisi məsələsini axıra kimi həll etməyib.
Xalq Cümhuriyyətində Milli Şura iki dəfə fəaliyyətinə başlayıbdır və bitiribdir. Birinci səfər 1918-in mayında Tiflisdə başlayıb, 18-in iyununda fəaliyyətini dayandırıb, iyun böhranından sonra. İkinci səfər 1918-in noyabrında Bakıda başlayıb, 20-ci ilin aprelində bəzilərinə görə isə 18-in dekabrında parlament asılında fəaliyyətini dayandırıb. Amma bizə iki əsas şey lazımdır. Nə vaxt iki dəfə fəaliyyətə başlayıb? 18-in may, nə vaxt ikinci fəaliyyətə başlayıb? 18-in noyabr. Gəldik Cumhuriyyətdəki quberniyalar, yəni ərazi bölgüsü məsələlərinə yolunmuşdur. Xalq Cumhuriyyətində inzibat cəhətdən biz hal-hazırda kitabın içində neçə quberniya olması barədə fikir yoxdur. Sadəcə xəritələrin üzərinə görə hərəkət eləsək, Xalq Cumhuriyyətinin ərazisində 5 quberniya var. Bunun biri Qarabağ 1919-un yanvarı, biri Naxçıvan 19-un fevralı, digəri Bakı, Zaqatala Gəncədir. Amma yenə deyirəm, Qarabağ və Naxçıvanın yaranma tarixlərindən başqa, bu general qubernatorluqlardan başqa, digərlərinin nə vaxt yarandığı və adları çəkilmir. Sadəcə 11-ci sinif dərsliyində xəritə üzərində göstərilir. Sonra yoldaşlar, Xalq Cumhuriyyəti xarici siyasətdə iki fərqli meyil eləyib. Birinci meyil 1918-in payızına kimi Osmanlıya meyil eləyib. İkinci meyil isə 1918-in noyabrından sonra Böyük Britaniyaya meyil eləyib. Xalq Cumhuriyyətinin ərazisinə ingilislər iki dəfə gəlib. Birincisi, Xalq Cumhuriyyətinin ərazisinə ingilislər gəlib, 1918-in avqustunda Denis Derlinlə, bu bizi tanımayıb. İkincisi, 1918-də noyabr ayında Thomson gəlib, bu bizi tanıyıb. Bu, bəzi qaydalar Cumhuriyyətdə. Bir də xatırladıram, Cumhuriyyətdə əgər birinci sual sizə düşürsə ki, Xalq Cumhuriyyətinin hansı şəhər dövrüdürsə, digər sual düşür ki, Xalq Cumhuriyyətində hansı hökumət kabinetinə aiddir? Bir də deyirəm, Cumhuriyyətdə 5 hökumət kabineti var və sizə yükləyəcəyim PDF-də görəcəksiniz ki, bu hökumət kabinetləri hansı tarixdə neyiniyib? Başqa bir sual isə düşə bilər ki, Xalq Cumhuriyyətində birinci hökumətin gördüyü mədəni sahədə tədbir. Siz bu tədbirin mədəni olduğunu, xarici siyasət və yaxud daxili siyasətə aid olduğunu, dövlət quruculuğu olduğunu, bunu sosial-iqtisadi tədbir olduğunu ayırmanız lazım. Məsəl üçün, dövlət quruculuğu demək odur ki, o dövlətin təməl daşları ortaya çıxsın. Yəni, bir dövləti ordusuz, bayraqsız, vətəndaşlısız, dövlət dilisiz təsvir etmək olmaz. Deməli, bu tür tədbirlər nəyə aiddir? Dövlət quruculuğu. Məsəl üçün, bir dövlətin bankı, pulu, orada olan insanların əmək haqları, hansısa bir məxarici ölkə ilə neft deyək ki, qaz alıb satmaq, dəmir yol çəkmək, maaşların artması, bu onun iqtisadi tədbiridir. Amma bildiyimiz kimi təhsillə bağlı nə görəcəksinizsə, mədəniyyətdir. Kino, film, incəsənət bununla da bağlı görsəz nədir bu? Yenə də mədəniyyət. İndi bu PDF-in mən sizə danışdığım qədərində sizə yükləyəcəm. Burada siz görəcəksiniz hansı hökumət kabinetləri var, onların hansı sahədə gördüyü tədbir nə ilə bağlıdır. Ondan sonra bunun hansı şəhər dövləti var və bəyəxsə danışdığım qaydalar. Onu şəhər hissəyə yükləyəcəm yoldaşdan. Oradan baxıb, özünüzə götürüb, onun üzərindən də oxuya bilərsiniz. Amma yenə də buradan sizin hansı məsələ ilə bağlı sualınız olsa, Cumhuriyyətlə bağlı və yaxud ümumiyyətlə sualınız olsa, mən sizə cavab verməyə hazıram. Əgər buradan kimisə sualı varsa, desin, yönəlsin, mən də ona cavab verim. Bu şəkildə yoldaşlar, istəyir miqçilər, istəyir də abituriyentlər. Bayaq kaliteni artırmağa çalışdım ki, mən ekranı, amma bəzi yoldaşların özlərinə də ekran kalitəsini artırsın ki, ekranı tam görə bilsin. Kimisə sual varsa eşidirəm yoldaşlar. Yoxdursa onda gecəniz xeyirə qarşı yoldaşlar. Allah'a əmanət olun. Bunu burada qayd eləyəcəm. Ondan sonra kim istəsə buradan baxa bilər.